Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. İmicində köklü dəyişiklik edən və ailə həyatı qurmağa hazırlaşan sosial şəbəkə fenomeni Bayram Nurlu Sankt-Peterburq şəhərindədir. Bayram Rusiyada olmağını iki səbəblə əlaqələndirib. Bura işimlə əlaqədar gəlmişəm, amma ən vacibi bilirsiniz ki, xeyir işimdir. Çox həyəcanlıyam. İstəyirəm hər şey yüksək səviyyədə olsun. Xonçalarım çox bahalı olmalıdır. İndidən hesablamışam. Təxminən bir xonçam mənə 10-15 min manata başa gələcək. Xonçaların içini doldurmaq üçün 7-8 ölkə gəzəcəyəm. Özüm seçməliyəm hər şeyi. İlk olaraq şirniyyatdan başladım. Rusiya şokoladları adladır. Elə birbaşa buradan nişan xonçalarım üçün şokoladlar sifariş etməliyəm. Nişanımdan danışan Bayram Nurlu vaxtının elə də çox olmadığını bildirdi. İşlər çox, vaxt az. Amma çətin də olsa hamısını çatdırmalıyam. Yeni imicindən danışan Bayram, əvvəlki Babi imici üçün darıxanların da olduğunu əlavə etdi. Çoxlu mesaj alıram. Babi üçün darıxanlar var. Məni o imicdə görmək istəyənlər var. Amma hələ ki, o imicdə olmayacağım.